Müasir dövrümüzdə müxtəlif müayinə metodları mövcuddur. Buna əhalimizə daha çox məlum olanlar MRT müayinəsidir, kompüter tomografiya müayinəsidir, ultrasondur. Və bunlarla yanaşı mən sizə məlumat vermək istəyirəm bizim üçün ən önəmli cihazlardan biri olan elektromiografiya cihazı haqqında. Elektromiografiya cihazı təbii ki, nə qədər önəmli, vacib bir müayinə metodu olsa da, mən əminəm ki, əhalimizin, insanlarımızın bu cihaz haqqında o qədər də ətraflı məlumatı yoxdur. Elektromiografiya cihazıyla biz nəyi müayinə edirik, bunu deyim sizə. Əsasən, sinir əzələ keçiriciliyini biz müayinə edirik, yəni bizim sinirlərimizin qidalanmasını müayinə edirik. Necə ki, Doppler müayinəsi ilə biz damarların keçiriciliyini yoxladığımız kimi, elektromiografiya cihazıyla da sinirlərin keçiriciliyini müayinə edirik. Daha çox belə deyək ki, əzələ xəstəliklərində, sinir zədələnmələrində bu cihazdan biz istifadə edirik. Elektromiografiya cihazı gördüyünüz bu cihazdır və belə deyək ki, çox önəmli cihazlardan birisidir.